Kəmal xanım, ümumiyyətlə valideyn olmaq bioloji məsələdir, yoxsa bu daha çox psixoloji və emosional məsuliyyətdir? Böyük bir məsuliyyət. Psixoloji olaraq da, mənəvi olaraq da o qədər bioloji olmayan valideynlər var ki, amma uşağa elə bir sevgi verə bilərlər ki, elə bir məsuliyyət alarlar ki, öz üzərlərinə heç bioloji valideyn onu etməmiş olar. Heç unutmayacağım, bir qızımız 6 yaşında övladlığa gedirdi və mən Sosial Xidmətlər Agentliyindən razılığa gəlmişəm ki, uşaq valideyn hüququna məhrum olunan uşaq övladlığa getmə prosesi uşaq evində deyil, məsələn, bizə qayda belədir də, reabilitasiya bitdikdən sonra uşaq evinə getməlidir. Əgər o ərəfədə onun övladlığa getmə proqramına düşürsə, mən xahiş eləmişəm ki, bunu gəlin bizim müəssisədə eləyək. Niyə? Çünki uşaq reabilitasiya dövrü bizdə alışıb. Deyim ki, 0 yaşdan gəlib, 1 yaşdan gəlib, 2 yaşdan artıq 3-4 yaşı var da. Bu ərəfədə onun valideyni ilə ünsiyyəti bizdə baş versin. Digər yerdə o psixoloji olaraq, gedəcəyi yer onu təzədən travmaya sala bilər. Bizdə isə tamam fərqli bir auranı, yəni mənim özümünkülərdən özümünkülərə gedirəm, prosesi baş verir. Heç unutmayacağam, o uşağı çalğı ilə elə bil ki, bu evdən o evə balaca bir körpəni gəlin köçürtdülər. Belə çox qəribə bir şeydir.